hərbi xidmətini başa vurmasına cəmi 3 ay qalmışdı. Amma o döyüş meydanında elə bir şücaət göstərdi ki, adını milyonların ürəyinə həkk etdi. Söhbət yaşı az, qəhrəmanlığı dillər əzbəri olan şəhid Güləddin Şahbabayevdən gedir. 20-ci doğum günü xatirələrlə qeyd edilən şəhidimiz Murov, Suqovuşan, Füzuli, Cəbrayıl istiqamətlərində gedən döyüşlərdə iştirak edib. Oktyabrın 15-də isə şəhidlik zirvəsinə ucalıb. İgidimiz ölümündən sonra vətən uğrunda və cəsur döyüşkü medalları ilə təltif edilib. Cəmi 19 yaşı vardı. Səngərə ayaq açdı, əskərlərlə qaynayıb qarışdı, bir müddət sonra isə əsil döyüşçüyə çevrildi. Xüsusi təyinatlı qüvvələrin əskəri şəhid Güləddin Şahbabayevin ən böyük arzusuydu. Xidmətini başa vurduqdan sonra Türkiyədə komando kurslarında iştirak etmək, ömrünü hərb yolu ilə bağlamaq. Amma azyaşlı qəhrəmanımızın taleyinə hərbiçi olmaq deyil, ən uca zirvə yazıldı. O, qanı ilə vətən torpağını bütövləşdirib, cənnətin qapılarını üzünə açdı. Çox cəsur, qəhrəman, vətənpərvər bir övlad olub. Bu Murovda, Şuşa, Füzuli istiqamətlərinin döyüşlərdə iştirak edib və Füzulidə qəhrəmancasına həlak olub. Güləddin xidməti dövründə necə hərbi formanı qürurla daşıyırdısa, eləcə də müharibə meydanında addımladı yağı düşmən üzərinə. Nə güllə, nə də mərmi səsləri qorxutdu onu. Gecənin qaranlığında eşitdiyi tükürpədən səslərə əhəmiyyət vermədən səngərdən səngərə atlandı. Düşmənin susmayan atəşinə qəhrəmanlıqla cavab verdi. Mən heç onda bu boyda cəsarət, bu boyda hünəri olduğunu düşünməzdim. Çünki Güləddin özü belə cüssəsiz uşaq idi. Şəhidlik qəhrəmanlıqdır. Şəhidlik, necə deyərlər, əbədiyyətə qovuşmaqdır. Həyatının keşməkeşli keçməsinə baxmayaraq, hər zaman gözləri gülürdü gənc igidimizin. O, elə üzündəki təbəssümü ilə vətən torpağından xəmir yoğurdu. Elə bir xəmir ki, indi bütün Azərbaycan ondan bəhrələnir. Ayın 8-i zəng eləmişdi. Dedi ki, narahat olma. Hər şey yaxşıdır. Yaxşı olacaq Allahın köməyi ilə. Ondan sonra da xəbəri gəlmədi. 19 yaşında şəhidlik zirvəsini fəth edən igid. Sənsiz keçən doğum günü mübarək. Aynur Etbar qızı Aygün Əliyeva, Sərxan